Həzrət Fatimə bütün müsəlman ümmətinin baş tacı, göz nurudur. Hər kəs o xanımı böyük ehtiramla yad edir. O, Həzrət Allah Rəsulundan sonra sağ qalmış yeganə övladıdır. Bütün o namzadələr o xanımın soyundandır. Xanımın vəfat günü ilə bağlı əsas iki tarixi gün qeyd edilir. Bunun səbəbi həmin dövrün siyasi böhranları ilə əlaqədardır. Tarixi mənbələrdə xanımın gecə gizli şəkildə dəfn olunduğu deyilir. Xanım Zəhra özü belə bir vəsiyyət etmişdi və səbəbi də bu idi ki, düşmənləri və qatilləri onun dəfnində iştirak etməsin. Bu səbəblərə görə də Həzrət Fatimənin məzarının yeri və dəqiq vəfat tarixi məlum deyil. Tarixi mənbələrdə xanımın şəhadətinin Allah Rəsulunun vəfatından 75 gün və 95 gün sonra baş verdiyi qeyd olunur. Əhl-i beyt sevənlər bu iki tarix arasında olan 20 günü Əyyam-ı Fatimə kimi qeyd edir, əzadarlıq məclisləri keçirirlər. Xanım Zəhra Allah yanında məqamı olduqca yüksək və ali bir xanımdır. Allah göndərdiyi peyğəmbərlər və imamlar üçün bir neçə uca və ali məqam qərar etmişdi. Həmin ali mərtəbə və məqamlar nübüvvət, vilayət və imamətdən ibarətdir ki, xanım Zəhranın şəxsiyyətinin böyüklüyünü də məhz bu üç amil əsasında başa düşmək olar. Belə ki, Həzrəti Fatimə nübüvvət məqamının sahibi olan Həzrəti Məhəmməd peyğəmbərin qızı, İlahi vilayətinin sahibi olan Həzrəti İmam Əlinin həyat yoldaşı, pak və məsum məqama sahib olan 12 imamın isə anasıdır. Bu məqam xanım Zəhranın Allah dərgahında necə böyük bir fəzilətə sahib olduğunu demək üçün kifayətdir. Əziz İslam Peyğəmbəri Həzrəti Məhəmməd buyurmuşdu ki, oğlan övladı Allahın neyməti, qız isə rəhmətidir. Qiyamət günü Allah öz neyməti barədə sorğu-sual edər, lakin rəhməti haqqında isə yox. Eyni zamanda Allah Qurani Kərimdə Peyğəmbərə buyurur ki, biz səni aləmlərə rəhmət olaraq göndərdik. Bu hədislə Qurani Kərimin ayəsini yanaşı qoysaq, Fatimənin şəxsiyyətini və məqamını daha gözəl formada dərk edərik. O, atası Peyğəmbər üçün rəhmət idi. Halbuki Allah Peyğəmbəri aləmlərə rəhmət olaraq göndərib, yəni Fatimə aləmlərə rəhmət olan üçün rəhmətdir. Xəndək döyüşündə İmam Əli, Əmir İbn Əbdəvidlə döyüşə gedərkən, o zaman Əbdəvidlə döyüşə biləcək heç kim yox idi. Hər şey İmam Əlinin döyüşündən asılı idi. İmam Əli döyüşə yollanarkən Həzrəti Peyğəmbər buyurdu ki, hazırda kamil imam tam küfrə qarşı savaşmaq üçün irəli çıxıb. Digər bir hədistə isə Peyğəmbər buyurub ki, kişinin imanı evlənmədikdə kamil olmaz, nə zaman ki evlənər, o zaman imanı tam olar. Əli kamil və tam iman və iman nümunəsidir, lakin kişinin imanı evlənərkən kamil olur. Fatimə kamil imanın imanını tamamlayır. Peyğəmbər digər bir hədisdə buyurub ki, övladlar üçün cənnət anaların ayaqlarının altındadır. Digər bir hədisdə isə Həsən və Hüseyn cənnət cavanlarının ağasıdır deyə buyurub. Yəni, Həsən və Hüseyn cənnət cavanlarının ağası olsa da, lakin Fatimənin ayaqları Həsən və Hüseyn üçün cənnətdir. Salam olsun aləmlərin ən üstün xanımı olan Həzrəti Fatimeyi Zəhraya.